Hörmətli bəylər, hörmətli xanımlar, bu gün bizim məruz qaldığımız böhranın iki səbəbi var. Birinci, qlobal iqtisadi böhran, hansı ki, bütün dünya ölkələrinin iqtisadi vəziyyətinə təsir edibdir. Avropada istehsalın səviyyəsi aşağı düşübdür, həyat səviyyəsi aşağı düşübdür, dünyanın əksər ölkələrində işsizliyi var və s. və s. Amma bu gün Azərbaycandakı böhranın 90%-nin səbəbi Azərbaycandakı idarə etməklə bağlıdır. Yəni, faktiki olaraq, qlobal iqtisadi böhran əgər başqa xalqların həyat səviyyəsində 2-3% pisləşmə gətiribsə, Azərbaycanda bugün bizim həyat səviyyəmiz 100 dəfələrlə artır. Azərbaycan iqtidarının davranışları xalq əleyhinə yönəlibdir. Baxın, bizimlə eyni dərəcədə neftdən asılı olan ölkələrdən birinin nümunəsini sizə deyim, Qazaxıstan. Qazaxıstanda bu böhran başlamamışa 3 ay qabaq, Nursultan Nazarbayev bütün başlara göstəriş verdi ki, Qazaq xalqının depozitlərini dollar hesabına çözülsünlər, çünki neftin qiymətinin aşağı düşməsi gözlənilir. Ondan sonra xalqa müraciət elədi ki, evlərinizdəki pullarınızı dollarda saxlayın. Bugün eyni qaydada ən deməli çox dəyərini itirmiş pullardan biri Azərbaycan manatıdır, biri də Qazaxıstan puludur. Qazaqlar bizim qədər iqtisadi böhrandan əhali ziyan çəkmir. Çünki dövlət başçısı vaxtında göstəriş verib ki, xalqın müdafiəsi ilə bağlı zəruri addımlar atılsın. İkincisi, Nursultan Nazarbayev bilirsin, bizimki müxalifəti yoxdur. Özü parlamenti buraxıbdır. Və çox güman ki, bunun arxasında da hökuməti buraxıb yeni bir hökumət yaradılacaqdır. Bu məsələni sizə niyə demək istəyirəm? Böhrana yaradan bir iqtidar xalqı böhrandan çıxarda bilməz. Bu böhran sizin düşündüyünüz kimi yoxsulluq, kasıbçılıqla bağlı bir böhran deyil. Bu böhran Azərbaycanın ərazi bütövlüyünün itirilməsi, Azərbaycan dövlətinin mövcudluğu və Azərbaycan xalqının bütünlüyünü təhlükəyə salan bir prosesdir. Baxın, Yunanıstanda böhran oldu. Almanlar məcbur elədilər ki, Yunanlar adalarını satsınlar. Yəni, ərazi suverenlikdən imtina eləsinlər. Eyni ilə digər böhrana düşən ölkələrdə də, məsələn, Suriyada böhrana düşübdür, bilirsiniz, Suriyada vətəndaş müharibəsi gedir. Yəni, bu böhran hələ təzə başlayır. Böhran bir neçə il davam edəcəkdir və bu böhranın ağırlığını Azərbaycan qaldıra bilməyəcək. Çünki birincisi, burada da hamımız etiraf edirik ki, Azərbaycan müxalifəti özü də böhrandadır. Ümumiyyətlə, Azərbaycanda demokratik şuur, demokratik düşüncə özü də böhrandadır. Yəni, Azərbaycan farklı, total böhrandadır. Belə bir böhrandan çıxmaq üçün burada duraq biz komissiya yaradaq. Hökumətə deyək ki, yumurtanın qiymətinin 5 qəpik qaldı, nə bilim, çörəyin qiymətinin, bununla bu vəziyyət düzələn deyil. Azərbaycanda köklü, radikal islahatlar atılmasa, Azərbaycan məhv olacaq. Bu islahatlar başlamadı. Birincisi, təcili növbədən kənar yeni parlament seçkilər keçirilməsindən, hansı ki, beynəlxalq ictimaiyyət və ölkə ictimaiyyəti onun nəticələrini qəbul eləməlidir. Amerika deməli ki, bəli, bu parlament demokratik parlamentdir, xalqın iradəsini ifadə edir və yaxud da biz ən azı müxalifət uduzsaq da deməli ki, bəli, çiğ kimi bu oyunda uduzmuşuq. İkincisi, Azərbaycanda mütləq koalisyon hökumət yaradılmalıdır. Bir çoxları belə düşünür ki, hakimiyyətin bütünlükdə getməsi bəlkə də düzgün yoldur, bu yanlış yoldur. Çünki hakimiyyətin total şəkildə dəyişdirməsi özü adi qaydada bir böhran yaradır cəmiyyətdə. O böhranın da altından indiki böhranla müqayisədə biz ağırlaşacaq və çıxa bilməli. Ona görə də mütləq iqtidarın müəyyən bir hissəsi ilə müxalifətin müəyyən bir hissəsinin koalisiyası mütləq yaradılmalıdır. Bu həm də bugün dünyada demokratikləşmə proyektinə uyğundur. Çünki bugün dünyada fazla demokratiya deyilən bir proses həyata keçirilir. Bu da məqsəd inqilablardan keçmədən tədricən ölkələrin demokratikləşməsindən ibarətdir. Üçüncü isə təbii ki, Azərbaycanı böhrana gətirən idarəçilik sisteminin dəyişdirilməsidir. Qanunvericilik sisteminin dəyişdirilməsi və idarə etmə prinsiplərinin dəyişdirilməsidir. Bu iqtidarın bir dənə prinsipi var. İlham Əliyevə şəxsi sədaqət prinsipi. Ona görə özləri də etiraf edirlər ki, filan kəs ona görə həbs olunur ki, prezidentə sədaqətsizlik nümayiş elətdirib, xəyanət edib və ya da filan kəs ona görə yaxşı qadrdır ki, o olduqca prezidentə sədaqətlidir. Amma bir şey unutmaq olmaz ki, prezidentə sədaqətli olan dövlətə xəyanətkar ola bilər, cəmiyyətə, xalqa xəyanətkar ola bilər. Bu gün də biz bundan üzüzək. Bir ölkənin ki, dövlət təhlükəsizlik komitəsini xəyanətdə ittiham edirlər. Baxın, bizim dövlətimizin, xalqımızın təhlükəsizliyinə təminat verən bir adam özü xaindir. Bunların özü etiraf elədiyinə görə.
Gör indi başqa dövlət vəzifələrində işləyən insanlar nə işlərlə məşğuldur. Yəni, qısa konkret onu demək istəyirəm ki, bir şey bilmək lazımdır ki, bu böhranın yaranmasının başlıca səbəbi bu iqtidardır. Bu iqtidar dəyişilməyənə qədər, Azərbaycanda yeni parlament seçkiləri keçirilməyənə qədər sözün həqiqi mənasında biz bu böhrandan çıxa bilməyəcəyik. Niyə? Çünki bu böhrandan biz öz gücümüzdən çıxa bilməliyik. Avropanın, Amerikanın dəstəyi olmadan böhrandan çıxmaq mümkün deyil. Obama 2-3 həftə bundan qabaq bəyanatında demişdi ki, böhrana düşən dövlətlərə kömək eləmək lazım deyil. Bu niyə? Biz baxırıq ki, böhrana düşən dövlətlərin siyasında bir dənə də olsun demokratik dövlət yoxdur. Onlar Yunanistana kömək edirlər. Polşa böhrana düşdü, Polşaya kömək edirlər. İspaniya böhrana düşdü, təcili kömək elədilər. Amma bugünkü böhrana düşən ölkələr hamısı antidemokratik ölkələrdir. Dünyaya meydan oxuyan, Amerika kongreslərini Azərbaycana buraxmaq istəməyən iddiasında olan insanlar, Obamanın Azərbaycana gəlişini qadağan eləmək istəyən, nəmə Amerika'da seçki saxtakarlığına qarşı mübarizə aparan insanlardır. Bu şuurlu insanlara Amerika kömək eləməyəcək. Amerika Azərbaycanın indiki hakimiyyətə kömək eləyəcə, o demək ki, o diktatura burada dəstək verir. Və Amerika bu dəstəyi verməyir. Bunun üçün Azərbaycanda beynəlxalq dəstəyi almağımız üçün yerli şərait yaradılmalıdır. Burada emosional şuarlara, nə bilim, qan tökək, bu nedir, belə şeylərə ehtiyac yoxdur. Aydın, elmi şəkildə başa salmalıyıq ki, böhrandan çıxmağın iki dənə nümunəsi ola bilər. Ya empirik, baxın görün başqa dövlətlər necə böhrandan çıxır, ya da nəzəri. Nəzəri olaraq da bu vəziyyətdə, bu iqtidar Azərbaycanı böhrandan çıxara bilməyəcək. Baxın, dövlət başçısı deyir ki, biz torpaqlardan istifadə edə bilmədiyimizə görə onsuz da torpaqları xaricilərə satmaq lazım. Artıq hakimiyyətin bizim üçün böhrandan çıxmaq modelinin ucları görsənir. Bu nədir? Strateji əhəmiyyətli olan məsələlərin özəlləşdirilməsi. Bu çox təhlükəlidir. Dünyanın bütün ölkələrində milləşdirmə aparılan sahələrdə Azərbaycan iqtisadi özəlləşdirilir. Bu nədir? Ölkənin enerji təchizatıdır. Nə bilim, su ilə təchizatdır. Həyatın ən vacib məsələlərindən. Həm də biz bilirik ki, bu özəlləşdirmədə kim iştirak edir? Yenə də özləri. Necə ki, o birisi sahələrdə, əvvəlki özəlləşdirmədə Azərbaycanda minlərlə zavod, fabriki özəlləşdirib məhv elədilər. Bu gündə o strateji obyektləri özəlləşdirib, neft daşlarını özəlləşdirib, neft quruqlarını özəlləşdirib, yenə də eyni qaydada məhv eləmək istəyirlər. Bu gün Azərbaycanda milliləşdirilmə aparılmalıdır, əksinə özəlləşdirmə yox. Çünki indiki özəlləşdirmə təcrübəsi bizim böhranın səbəblərindən biridir. Biz bunun qəti əleyhinə çıxmalıyıq. Strateji əhəmiyyətli obyektlərin, dəmir yolunun, nə bilim, quru yollarının, enerjinin özəlləşməsinin qəti əleyhinə çıxmalıyıq. Çünki bu sahələr yenə də bu cinayətkar insanların əlinə düşəcəyi təqdirdə Azərbaycan dövləti demək olar ki, çökəcək. İkinci bunun məqsədi nədir? bu şeydən eləmək üçün Azərbaycan ərazilərini, Azərbaycan torpağı, məsələn Bakının mərkəzi Kubinkanı ərəblərə verilir 90 illiyə. Özləri gedib Yuqoslaviyada ada alıblar. Bir adamı 90 illiyə. Bakının mərkəzini ərəblərə 90 illiyə şeyə verib, arenaya veriblər. Baxın, görün, nə dərəcədə Azərbaycanın satmaq prosesi başlayıbdır. Sabah da müəyyən ərazilərimizin bir hissəsində könüllü şəkildə güya ölkəni bu böhrandan çıxarmaq üçün hansısa bir dövlətə sata bilərlər. Yəni, bu qədər təhlükəlidir vəziyyət. Azərbaycanın parçalanma təhlükəsi var. Bu böhrandan çıxmaq üçün də emosiyaları yol vermədən, əlavə iqtidarın əlinə bəhanə verib, daxildə ixtişaş-mixtişaş adı altında hansısa bir proseslərin başlatmasına imkan vermədən, çox ağıllı şəkildə, beynəlxalq ictimaiyyətlə eyni bir nöqtəyə vurmaq şərti ilə bu böhrandan çıxa bilərik. Ona görə də burada bir qədər daha soyuqqanlı çıxış eləmək, daha ağıllı uzağa gedən və bir də dünya təcrübəsindən istifadə eləməliyik. O indi bizim özümüzün əvvəlki illərdə vardı, istefa qışqırırdıq, nə bilim, azadlıq qışqırırdıq, əlçibə qışqırırdıq. Bu dövr keçirdi, bu dövr bizim üzrə gəldiyimiz dövr. Bu Qarabağın müharibələri qədər ciddi bir məsələdir. Necə ki, orduda emosiyaya yol vermək olmaz, döyüşdə belə deyək, emosiyaya yol vermək. Eləcə də bugünkü böhrandan çıxmaq üçün emosiyalara yol vermədən çox ciddi vəziyyət, bir və iki məsələdir. Yeni parlament seçkiləri, koalisyon hökumət və ölkədə qanunverici sistemin konstitusiyada daxil olunan dəyişdirilməsi məsələsidir. Yoxsa pul gətirin, nə bilim, yumurtanın qiymətini salın aşağı. Bundan hamısı boş şeylərdir. Bunlar əksinə böhran uzanmasına səbəb olacaq, vaxtın itirilməsinə səbəb olacaq. Mən obrazlı olaraq deyim ki, bir qəlbinlə su daşımağa oxşayacaq. Sən nə qədər kredit alsan, nə qədər ölkəyə investisiya cəlb eləsən, ölkədəki o dağıdıcı korrupsiyonel rejim onu həmin gün tutacaqdır. Baxın, bəlkə də xəbəriniz yoxdur.
Bu qədər ağır bir vəziyyətdə belə bunlar öz korrupsiyalarını əl çəkmirlər. 3 dəfə gecə yarısı Azərbaycan manatını əvvəlki kursa yendiriblər 2 saatlığa elektron mübadilə ilə. Sonra da qaldırırlar yenə. Səhər deməli dolları, 100 dolları, 150 manata satırlar. Axşam gedirlər 105 manata həmin dolları alırlar. Həmin qazandıqları bunu. Bir gecədə milyardlarla pulu mənimsəyirlər. Biz bu barədə Respublika Prokurorluğuna müraciət edəmişik ki, bu Azərbaycan manatının əgər bu üzən məzənlərdirsə, neftin qiymətləri dəyişir. Gecə yarı nəyə görə qiyməti yendirilir pulun təzədən əvvəlki kursuna? 1 manat 5 qəpəyə. Hər hansı Respublika Prokuroru bununla bağlı heç bir tədqiqat aparmır. Yəni bu vəziyyətdə belə bu iqtidar dağıdır. Ona görə bu iqtidara ümid olaq ki, təklif verək ki, sən bunu eləməsən, mən baxıram bəzi partiyalar iqtidara təklif verir. İqtidardan da belə şüarlar var ki, siz təkliflərinizi verin, biz ölkəni bu vəziyyətdən çıxaraq. Bu böhranın səbəbi bu beyinlərdir. Bu Azərbaycanı idarə edən bu beyindir. Bu beyin dəyişməyənə qədər böhrandan bir çıxa bilməli. Hansı təklifi verirsiniz, verin, bunlar onu icra edə bilməzlər. Ona görə də mən belə hesab edirəm ki, biz bir, bu iclasın yekunu olaraq bir böhranla bağlı bir nəsə təşkilat mı deyək, bir qurum mu deyək, asosiativ bir nəsə deyək, yaratmalıyıq. Çünki böhran mütəmadi olaraq dərinləşməyə doğru gedəcəkdir və çox net bir neçə böhrandan çıxmaqla bağlı tədbirləri hazırlamalıyıq. Birinci növbədə ölkə başçısı ilə görüşüb biz bir fikirlərimizi bu zalda sizə yox, birbaşa onun üzünə deməliyik. Yəni, burada elədiyimiz tənqidi fikirlər ki var, onları biz dövlət başçının özünə deməliyik. Çünki dövlət başçının müşahidə getirir, ətrafındakılar hamısı hər şey yaxşıdır, siz yeganə bir adamsınız ki, bizi bir böhrəndən çıxarda bilərsiniz, hər şey sizə məlumdur və s. və s. Bununla da vaxt uzadırlar. Biz gərək burada deyəcəyimiz sözlər, əgər doğrudursa sözlər, doğrudan da xalqın və dövlətin marağına uyğundursa, biz bunu dövlət başçının üzünə deməyi bacarmalıyıq və buna cəhd edəməliyik. Ona görə də bu tədbirin adından mən elə hesab edirəm ki, bizim birinci ideyamız bundan ibarət olmalıdır ki, mütləq dövlət başçısı ilə müxalifətin görüşü təşkil olunsun, orada böhran və böhrandan çıxış yolları müzakirə olunsun və biz burada elədiyimiz təklifləri şəxsən İlham Əliyevin özünə təqdim edək. Yeni parlament seçkiləri, koalisyon hökumət və Azərbaycanda qanunverici sistemi dəyişdirilməz. Sağ olun, diqqətinizə alın.